Şəkidə Azərbaycanın dövlət din modeli əsas istiqamətlər mövzusunda regional konfrans keçirilib. Konfrans dini qurumlarla iş üzrə Dövlət Komitəsi və Şəki rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə baş tutub. Dövlət Komitəsinin rayon icra hakimiyyətinin rəhbər şəxsləri, dini icma sədrləri, ilahiyyatçılar, fəal gənclər iştirak edib. Dövlət din münasibətləri sahəsindəki siyasətin əsas istiqamətləri multikultural dəyərlərin qorunması, tolerantlıq mühitinə, milli mənəvi dəyərlərə bağlılığın gücləndirilməsi barəsində müzakirələr aparılıb. Çıxış edənlər bildirib ki, Azərbaycanın dövlət din modeli tarixə əsaslanır. Ölkəmizdə multikultural dəyərlərin təbliğinin Azərbaycan dövlətinin əsas siyasi prioritetlərindən olduğu vurğulanıb. Bu konfranslarda biz Azərbaycanda hazırda din sahəsində həyata keçirilən siyasət, Azərbaycanın multikultural və tolerant dəyərləri, Prezidentimiz Cənab İlham Əliyevin bu siyasətinin verdiyi müsbət nəticələr, o cümlədən Azərbaycanın dövlət din modelinin dünyanın müxtəlif ölkələrində bir məna olaraq dəstəkləndiyi, bəyənildiyi və bu modeldən hər kəsin yararlanmaq istədiyini ifadə elədik.